Bir yıl bundan evvel Oktyabr'ın 3'ünde Suqovuşan kendi işğaldan azad edilmiştir. Bu çok əlamətdar hadisədir. Müharibənin ilk günlərində bu strateji kendi işğaldan azad etmək büyük uğurumuzuydu, büyük qələbəmizi. Bu kəndin işğaldan azad edilməsi zamanı şəhidlərimiz oldu. Qazilərimiz oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaralanlara şəfa versin. Və biz keçən ayın 27-sində anım gününü keçirərkən vətən uğrunda həlak olmuş qəhrəman şəhidlərimizin xatirəsini bir daha böyük hörmətlə yad etdik. Suqovuşan qəsəbəsinin, Suqovuşan kəndinin azad edilməsi strateji nöqteyi nəzərdən çox böyük əhmiyyət kəsb edirdi. Çünki bu kəndin yerləşməsi müharibənin gedişatında önəmli rol oynayırdı və kəndin bizim əlimizdə olması bizə gələcək əməliyyatlarımızda üstünlük təşkil edir. Düşmən yəqin ki, təbii ki, bilirdi ki, biz bu istiqamətdən hərəkətə keçəcəyik və Talış və Suqovuşan kəndləri bir gündə, keçən ilin oktyabrın 3-ündə işğaldan azad edilmişdir. Burada çox güclü istehkamlar qurulmuşdu, bir neçə müdafiə xətti təşkil edilmişdi. Bütün strateji yüksəkliklərdə, kəndə gedən yüksəkliklərdə düşmən yerləşmişdi. Və Azərbaycan ordusu böyük qəhrəmanlıq və fədakarlıq göstərərək şiddətli döyüşlər nəticəsində bu hər iki kəndi işğaldan azad etdi. Suqovuşan və Talış kəndlərinin azad edilməsinin digər əhəmiyyətli tərəfi ondan ibarətdir ki, birinci azad edilmiş kəndlərdən sonra, birinci kəndlər sentyabrın 27-sində müharibənin ilk günündə azad edilmişdi, 6 kənd. Oktyabrın 3-ünə qədər hər hansı bir yaşayış məntəqəsi azad edilməmişdi. Bunun təbii səbəbləri var idi, hazırlıq gedirdi, manövrlar gedirdi, şiddətli döyüşlər gedirdi. Ancaq müharibənin ilk günündən sonra, əldə edilmiş qələbələrdən sonra növbəti yaşayış məntəqələrinin azad edilməsi, əlbəttə ki, ordumuza, xalqımıza əlavə güc, mənəvi güc verir. Və müharibənin 7-ci günündə 8 kəndin azad edilməsi, o cümlədən keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin ərazisində yerləşmiş bu kəndlərin azad edilməsi böyük mənəvi üstünlük bizə verir. Bu kəndlərin strateji əhəmiyyəti ondadır ki, burada düşmənin çox böyük canlı qüvvəsi yerləşmişdir. Və bu kəndlərin azad edilməsi bizim strateji bu bölgədə gedən yollara da nəzarətimizi təmin etdi. Və düşmənin canlı qüvvəsinin hərəkəti üçün, manevrləri üçün çox böyük problemlər yaradıldı, məhdudiyyət yaradıldı və demək olar ki, müharibənin son gününə qədər bu ərazidə, Talış və Suqovuşan kəndlərinin yerləşdiyi ərazidə düşmənin çox böyük canlı qüvvəsi yerləşmişdi və bu canlı qüvvə digər əməliyyatlarda iştirak edə bilmirdi. Birinci növbədə ona görə ki, strateji yollar artıq bizim nəzarətimizdə idi. İkinci, ona görə ki, əgər buradan düşmən öz canlı qüvvəsini başqa yerlərə çəksəydi, əlbəttə ki, Azərbaycan ordusu bu istiqamətdə də böyük dərəcədə bundan sonra da irəliyə bilərdi. Ona görə bizim taktiki addımlarımız və manevr etmə imkanlarımız düşünülmüş addımlarıydı. Və burada demək olar ki, düşmənin böyük hərbi birləşməsi iflic vəziyyətdə qalmışdı. Suqovuşan qəsəbəsinin əhəmiyyəti eyni zamanda ondadır ki, burada Suqovuşan su anbarı yerləşir. Bu su anbarının çox böyük əhəmiyyəti var, strateji əhəmiyyəti var.
Bu su anbarı, Sərsəng su anbarı ilə bərabər Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 1976-cı ildə inşa edilmişdir. Və bu su anbarlarının əsas məqsədi keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin inzibati hüdudlarının kənarında yerləşən rayonlara su verməkdir. Tərtər, Bərdə, Ağdam, Göranboy və digər rayonlara su verməkdir. Və işğal zamanı mənfur düşmən ekoloji terror da bizə qarşı törədirdi. Su terroru törədirdi. Hətta Avropa Şurası Parlament Assambleyasının sesiyaların birində bu məsələ ilə bağlı xüsusi məruzə təqdim edilmişdi və məruzə qəbul edilmişdi, qətnamə qəbul edilmişdi. Ermənistan dövləti ittiham edilmişdi. Və bu bizim böyük uğurumuzuydu və təsadüfi deyil ki, ondan sonra bu məruzəni hazırlayanlara qarşı erməni lobbi təşkilatları mənəvi terror siyasəti aparmağa başlamışdı. Və işğal dövründə ermənilər yay mövsümündə suyu kəsirdilər, qış mövsümündə isə suyu buraxırdılar. Yayda bizim kəndlilərimiz, fermerlərimiz susuz qalırdı. Qışda isə suyu buraxıb daşqınlara səbəb olan təbii fəlakət törədilirdi. Yəni bu bir də göstərir ki, hansı çirkin düşmənlə biz üz-üzəyik. Onlar bütün imkanlardan istifadə edib bizə qarşı daha böyük ziyan vurmaqla məşğul idi. Və su qovşan qəsəbəsinin azad edilməsi və bu su anbarının bizim nəzarətimizə keçməsi nəticəsində artıq Ermənistan dövlətinin bu imkanları da onların əlindən çıxdı. İndi buraya biz hakimik. Bu il su qovşan su anbarından istifadə edərək 30 il ərzində ilk dəfə olaraq Tərtər və digər rayonlara su verildi. 30 min hektar torpaq bugünə qədər suvarılmayan yaxud da az suvarılan torpaqlara bu qəsəbənin, bu kəndin azad edilməsi nəticəsində su verilmişdir. Və indi kanallarda təmir işləri gedir. Bizim azad edilmiş torpaqlarda Şərqi Zəngəzur və Qarabağ iqtisadi zonasında mövcud olan su ehtiyatlarının səmərəli şəkildə istifadəsi ilə bağlı konkret addımlar atılır və çox ciddi proqram icra edilməkdədir. Artıq su mənbələrinin bütün xəritələri tərtib edilib və yeni su anbarlarının tikintisi gündəlikdə duran məsələdir. Eyni zamanda bu su anbarının yanında iki su elektrik stansiyası vaxtı ilə Sovet dövründə Ulu Öndər Heydər Əli tərəfindən inşa edilmişdir və müharibə zamanı düşmən bu stansiyaları da dağıtmışdır. Kəlbəcər və Laçın rayonlarında 30-dan çox su elektrik stansiyası müharibə zamanı və müharibədən sonra ki onlara vaxt verilmişdi çıxmağa bu rayonlardan, ermənilər onları dağıtmışdır. Onların bərpası gedir. O cümlədən ilk növbədə su qovuşan 1 və su qovuşan 2 su elektrik stansiyalarının bərpası ilə bağlı işlər görülməyə başlamışdır və artıq bu stansiyalar işlək vəziyyətdədir. Yenidən quruldu, yenidən tikildi. Bir daha bizim gücümüzü göstərir və siyasətimizi göstərir. Biz infrastruktur layihələrinin icrası ilə bağlı çox ciddi addımlar atırıq və bir il keçməyib müharibənin başa çatmasından görün nə qədər böyük işlər görüldü. Və bu bölgənin elektrik enerjisi ilə və su ilə təmin etmək üçün su qovuşan kəndinin xüsusi əhmiyyəti vardır. Bu kəndin azad edilməsinin digər önəmli tərəfi bir də demək istəyirəm ki, mənəvi psixoloji üstünlüyümüzün daha da möhkəmləndirilməsi. İndi əgər müharibənin xronologiyasına baxsaq, görərik ki, 27-si sentyabrda 6 kənd azad edildi, Murovdağ silsiləsi
Ağdərə dağları, 3 oktyabrda isə bax 8 kənd, o cümlədən Suqovuşan və Talış kəndi və oktyabrın 4-də bir çox kəndlər azad edildi, o cümlədən Cəbrayıl şəhəri. Yəni bu ordumuza əlavə güc verdi, mənəvi ruh verdi. Və bu mənəvi üstünlüyü biz müharibənin son gününə qədər, son dəqiqəsinə qədər saxlamışdıq. Və düşmən artıq başa düşməyə başladı ki, onların bütün təbliğatı, bütün yalanları sadəcə olaraq uydurmadır. Çünki baxmayaraq ki, düşmənin təbliğatı gecə gündüz yalan informasiyalar çıxardırdı və taktiki geriləmə haqqında indi dünya hər praktikasında yəqin ki, bir yenilikdir. Bu haqda cəfəng məlumatlar ötürürdü. Götürdüyümüz şəhər və kəndlərimizi onlar artıq orada döyüş gedən kənd və şəhərlər kimi təqdim edirdilər. Ancaq real həyatda, real döyüşlərdə artıq hər kəs hər şeyi görürdü. Və o cümlədən Ermənistan ordusunda xidmət edən şəxsi heyət görürdü ki, biz qələbə çalırıq, biz qabağa gedirik. Bizi heç bir qüvvə dayandıra bilməz. Və əgər hərbi nöqtəyi nəzərdən götürülməsi demək olar ki, mümkünsüz sayılan Talış və Suqovuşan götürülübsə Azərbaycan ordusu tərəfindən, onlar tam yəqin edə bilərdilər ki, bundan sonra da qələbə səlnaməmiz davam edəcək. Əlbəttə ki, Ermənistan ordusu şəxsi heyət sarsıntı içində idi. Dərin, mənəvi, psixoloji sarsıntı içində idi. Və onların gözü qorxmuşdu. Əlbəttə bundan sonraki dövrdə, 3 oktyabrdan müharibənin son dəqiqələrinə qədər Ermənistan ordusu qorxu içində idi. Və təsadüfü deyil ki, Ermənistan ordusunda 10 mindən çox fərari olmuşdur. Onlar görürdülər ki, bizim qabağımızda dura bilmirlər. Onlar görürdülər ki, onların hakimiyyəti onlara yalan danışır. Onları ölümə göndərir. Mənasız əməliyyatlar həyata keçirir ki, bu əməliyyatlar nəticəsində Ermənistan silahlı qüvvələrinin şəxsi heyəti faktiki olaraq qurban kimi verilir. Və 10 min fərarisi olan ordu əlbəttə ki, müqavimət göstərə bilməzdi. Bundan sonraki dövrdə Azərbaycan ordusunun silahlı qüvvələrimizin şanlı zəfər yürüyüşü davam etmişdir. Düzdür, bəzi yerlərdə Ermənistan tərəfi direniş göstərirdi, müqavimət göstərirdi. Bəzi yerlərdə bizə çətinliklər yaradırdı, amma bu müharibədir. Özü də 30 il ərzində böyük istehkamlar qurmuş tərəf və bax bu dağlara baxın. Bunlar hamısı təbii istehkamlardır. Əlbəttə ki, onların müdafiə etmək gözlərinin müdafiə etmək üçün imkanları var idi. Ancaq artıq bilirdilər ki, bizim qabağımızda dura bilməzdir. Və 10 min olan fərari artıq hər şeyi göstərir. Bu fərarilərin içində Ermənistanın keçmiş prezidenti Serjik Sarkisyan da var idi. Bu yaxınlarda mənə verilən məlumata görə o haradasa Azərbaycan haqqında, Ulu Öndər haqqında öz səviyyəsinə uyğun çirkin sözlər ifadə etmişdir. Birinci fərarilə odur. Çünki o müharibə zamanı Xankəndiyə soxulmuşdu, güya orada hansı işlər görəcək. Amma görəndə ki, Azərbaycan ordusu artıq gəlir və bunun qulağından tutub Bakıya gətirə bilər, qorxaqcasına oradan fərari kimi qaçmışdır. Mən ona Serjik Sarkisyan, ona görə demirəm ki, onu alçaltmaq istəyirəm. Ona görə ki, bu onun əsl adı və soyadıdır. Və bizim arxivlərimizdə bu məlumatlar var. Onun metrikasında, yəni doğum haqqında, şəhadətnaməsində, onun komsomol biletində
yazılıbdır. Sarkisyan Serjik. Sonra bunu eləyib Sarkisyan Serj. Güya Serj, yani daha necə deyirlər, məqbul bir addır. Və bu adam ömür boyu oğru, cinayetkar, saxtakar, hain, satqın, Ferrari kimi tanınırdı. Serjik'in uğurluğu hakkında Ermənistanda bilmeyen yoktur. Ve bugün onunla elbir olan dırnağ arası müharibə qəhrəmanları artık ya həbsdədir, ya cehennemdedir. Tuşonka satan ve artık cehennemde yanan Serjik'in sağ əli olan dırnağ arası general Ermənistan ordusunun əsl simasını və Serjik'in əsl simasını göstərir. Müharibə zamanı tuşonka satan general hansı sözlərə layiqdir? Bu yaxınlarda Serjik'in sağ əli olan müharibə dövründə Müdafiə Naziri vəzifəsində çalışan hərbi cinayətkar həbs edildi Ermənistanda. Uğurluğa görə nasaz silahlar alırdı, pullarını da qoydu cibinə. Bu haqda bizdə kifayət qədər məlumatlar var. Həm müharibədən əvvəl, həm müharibə zamanı hansı əməllərdən çıxırlar. Ayaqları altında torpaq yanırdı. Azərbaycan ordusu hər gün irəli gedirdi. Ermənistan Müdafiə Naziri kontraktlar imzalayıb, nasaz silahlar aldırıb, o qiymət fərqində cibinə qoyub. Və bu Serjik'in yetirmələridir. Onun kimi oğrulardır. Mən deyəndə ki, Serjik hərbi cinayətkardır. Bunu tək mən demirəm. Bunu bütün bölgəyle tanış olan qərəzsiz və müstəqil politologlar, jurnalistlər, Britaniyalı jurnalistə verdiyi müsahibədə demişdi ki, Xocalı soyqırımını şəxsən özü törədib. Bunu da izahatını vermişdi. Ki Azərbaycanlılar bilməlidirlər ki, Ermənistan ordusu dinç əhaliyə qarşı silah qaldıra bilər. Qanlı cinayətkar Serjik Sarkisyandır. Hain deyirəm, bu təhqir deyil. Bu hər addım başı həyanət edir. Birincisi Azərbaycan xalqına, ki Azərbaycan xalqının çörəyini yiyib. İkincisi, onun rəhbəri olan keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin birinci katibi Gevorkova, ki onun yavəri olub, onun qovluq daşıyanı olub. Bu, bunun biografiyasında tərcümi halda var, bəlkə də onu sildirib, amma bizim arxivlərdə var. Çünki o, onun vəzifələrə təyin olunması Bakıdan keçirdi. Bizim arxivlərdə hər şey var. Serjik Sarkisyan, Boris Gevorkovun rəsmən köməkçisi vəzifəsini daşıyırdı, amma faktiki olaraq nökəri, kebab pişirəni və istirahət məclislərinin təşkilatçısı funksiyasını daşıyırdı. Sonra nə oldu? Sonra separatist hərəkət başlayan kimi Serjik Gevorkovu satdı, həyanət elədi. Bu ikinci həyanət. Üçüncü həyanət onun rəhbəri olan Kaçeryanə qarşıydı. Ermənistanda bunu bilməyən yoxdur. Serjiki qulağından tutub vəzifələrə gətirən Kaçeryan olmuşdur. Bütün vəzifələrə o onu təyin edir. Prezident vəzifəsində də zorla o təyin elətdirir. Halbuki erməni xalqı Serjiki nifrət edir. Ondan sonra nə oldu? Bir il keçmədi, Kaçeryanı artıq kənara qoydu, üç telefonlarına da cavab vermirdi. Görün, nə qədər alçaq, xislətli bir ünsürdür bu. Müharibə ilə bağlı gedən təhlillər onu bir də göstərir ki, bu müharibənin uduzan tərəfi məhz Serjik Sarkisyan və onun kimiləridir. İndi o məqlubiyyəti Paşinyanın üstünə atmaq istəyir. Güya Paşinyan günahkardır. Paşinyan cəmi 2018-ci ildə hakimiyyətə gəlir. 2 il ərzində ordu yarada bilərdi. Yaxud da ki, möhkəm dırnaq arası güclü ordunu dağıda bilərdi. Bu ordunu yaradan Serjikdir. Serjik müdafiə naziri olub Ermənistanda. Serjik baş naziri olub Ermənistanda.
Prezident administrasiyasının rəhbəri olub, Təhlükəsizlik Nazirliyinin rəhbəri olub, prezident olub 10 il ərzində və bu ordunu yaradan Sergey deyir kimdir? Və o ordunu məhv etməklə biz Sergey'in və onun kimləri olan ünsürləri məhv etdik. Qoy o Paşinyanın üstünə bu məqlubiyyəti atmasın. Paşinyan nə edib, o başqa məsələdir. Ancaq biz Sergey'i məqlub eləmişik. Onu diz çöktürmüşük. Onun belini qırmışıq. Və o bizim qabağımızda, onun qurduğu ordu bizim qabağımızda diz çöküb. Və bugün mən buradayam. Ali Başkomandan kimi. Keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin ərazisindəyam. Sergey'in kişiliyi çatırsa gəlsin bura. O kişilikdən danışır. Qafqazda kişilikdən danışır. Birincisi, Qafqaza bunun millətinin heç bir aidiyyəti yoxdur. Bunlar gəlmədilər, hardan gəliblər, hamı yaxşı bilir. İkincisi, kişilikdən danışırsa, gəl kişi kimi bura. Mən burada da dayanmışam. Sənin o Madagiz adlandırdığın su qovuşanda dayanmışam. Kişilik varsa gəl bura. Yoxsa orada oturub İrəvanda banlamaqla qəhrəman düzəldə bilməz özündən. Və demişəm bir dəfə, o dəmir dümürləri gələ sinəsində gəzdirir, onları atsın zibil yeşiyinə. Onların bir qəpik də qiyməti yoxdur. Və ona ən yaxşı cəzanı da erməni xalqı verib. 2018-ci ildə bir təpi ilə bunu vəzifədən qovub. 2018-ci ildə növbəti saxtakarlıq törədərək özünə 50%-dən çox səs yazdırıb seçkilərdə. Və bu cinayətin deməli şəriki ATƏT Demokratik İnstitutlar Bürosudur. Çünki onlar Sergey'lə əlbir olaraq, bilmirəm sövdələşmə nəyin əsasında olub, amma təxmin edə bilərəm. Onlar Sergey'in qələbəsini tanıyıblar. Bu adamı Ermənistanda kütləvi sürətdə lağa qoyurlar, ələ salırlar, nifrət edirlər. Bu seçkilərdə özünə 50%-dən çox səs yazdırır, baş nazir özünü təyin elətdirir və ATƏT də buna göz yumur, buna razılıq verir. İki saxtakar, biri ATƏT Demokratik Təsisatlar Bürosu, hansı ki Azərbaycana hər zaman xor baxır, biri də Sergey. Nə oldu sonra? Erməni xalqı qalxdı. Erməni xalqı qalxdı, bir təpi ilə bunu vurdu, atdı çölə və ondan sonra nə etdi? Ondan sonra məzlumcasına gəldi, dedi ki, mən haqlı deyirdim, Nikol haqlı idi. Özünə kişi deyən adam belə söz deyər. Özünə kişi deyən adam bu qədər özünü alçaldar. Bunu belə heç eləyiblər. Və ondan sonra 2 il ərzində ağzına su alıb susmuşdu. Nə qədər bunu təhqir elədilər. Nə qədər bunun cinayətkar qohumlarını həbs elədilər. Xaricdə gizlənmiş və Kolumbiya ya Qvatemalan pasportunu almış bir yaxın qohumu var. Adını da dəyişdirmişdi. Necə ki, Sergey vaxtı ilə Sergey eləyib özünü. O da qohum da özünü, nə bilim, Gonzales bir ad verir. Qulağından dardıb gətiriblər, həbs eləyiblər. Susub, nə desin, qorxusundan. Müharibədən sonra indi yenə baş qaldırır. İndi bu xaribə olmasaydı, bu acı məqlubiyyət olmasaydı, Sergey də indi həbsxanadaydı. Onun kimi oğru bəlkə də bizim bölgədə hələ doğulmuyub. Və bugün İrəvanda oturub, öz çirkin ağzını açıb, mənim atamın haqqında söz demək, çox baxa-başa gələr ona. Az qalmışdı artıq, qulağından tutub dartırdır bunu. O da yenə də haradasa örgəni bilib və Xankəndidən qaça-qaça gedib oturub İrəvanda. İndi bu yaxınlarda keçirmiş seçkilərdə görün, 5% səs toplaya bilməyib. Görün, nə qədər erməni xalqı bu məxluqa nifrət edir ki, hətta müharibədə günahkar sayılan iqtidara daha çox səs verdi nəinki buna. Ona görə bir də deyirəm, bax, mən buradayam, su qovuşandayam. Mən Şuşadayam, mən Hadrutdayam, mən Xocavənddayam, hər yerdəyam. Siz haradasınız? Cəhənnəmdə.
Görba gör. Statusla bir yerde. Vessalam. Kurtardı bitti. Ve bu sözleri demeyle təkcə öz çirkin ağzını açmış cəfəng sözleri deyən bir naftalin qoxusu veren ünsürə cevap vermirəm. Bütün onun kimilərinə, bütün revanşist hisslərlə yaşayanlara Ermənistanda müraciət edirəm. Ağlınızı yığın başınıza. Buradadır bu. Heç yerə getməyin. Yerindədir. Və bizi əsəbləşdirməyin. Və özünüzü yaxşı aparın. Yaxşı aparsanız onda rahat yaşaya bilərsiniz. Yox, əgər bir daha bizə qarşı hər hansı bir təhribat, bəyanat, hərəkət olarsa başınızı əzəcək. Heç kimə baxmadan, heç kimsə sizi müdafiə edə bilməz. Bugün su qovuşanda və Talış kəndində olarkən bir də xalqımızın, silahlı qüvvələrimizin qəhrəmanlığını görürəm. Hər kəs bura gələn bunu görür və görəcək. Çünki bu yerləri işğaldan azad etmək, ölümə getmək, bax, xalqımızın böyüklüyünü göstərir. Bugün hər iki kənddə dövlət bayrağını ucaldaraq şəhidlərimizin əziz xatirəsinə bir daha ehtiramı bildirirəm. Azərbaycan xalqına da təşəkkürümü bildirirəm ki, müharibə dövründə bir yumruq kimi birləşib orduya dayaq oldu, mənə arxa oldu və bunun hesabına biz düşmənin başını əzdik, qələbə çaldıq və bundan sonra qalib xalq və müzəffər ölkə kimi əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.